Mən bugün bura gəlməmişdən əvvəl təmas xəttində olmuşam. Əskərlərlə, zabitlərlə görüşmüşəm. Hərbiçilərdə ruh yüksəkliyi yaxşı səviyyədədir. Döyüş qabiliyyəti, yeni texnika, silahlar, susatlar, təminat yüksək səviyyədədir. Qarşı tərəfə baxarkən bir də əmin oldum ki, bir də fikirləşdim ki, biz mütləq o torpaqlara qayıdacağıq. Bizim vətəndaşlar bu torpaqlara qayıtmalıdırlar, qayıdacaqlar. Əsrlər boyu biz yaşamışıq o torpaqlarda, biz də yaşayacaq. Mən hər dəfə köçkünlərlə görüşəndə bunu qeyd edirəm, bu müvəqqəti yaşayış yeridir. Yaxşı yerdir, ancaq müvəqqətidir. Bundan da gözəl evlər tikiləcəkdir. O cümlədən Kəlbəcərdə, Laçında və bütün başqa. Zəngilan rayonu. Şanlı Azərbaycan ordusu Zəngilan rayon ərazisinə də giribdir və yaşayış məntəqələrinin azad edilməsi təmin edilibdir.